Əziz Gəncəlilər və şəhərimizin qonaqları, bugün sizə 3 saraydan danışacağım. Elə bir saraylardır ki, zaman onları dağıtsa da, tarix hələ də ayaqda qalıb. Birinci saray Ziyadoğlu, Qacar nəslinə məxsus olan Gəncə xan sarayı idi. Hələ Səfəvi dövründə Gəncə bəylərbəyliyinin iqamətgahı olmuşdu, şəhərin iç tərəfində. Narinqalada yerləşirdi. Xan ailəsi burada yaşayır və dövlətin ən mühüm qərarları məhz burada verilirdi. 1804-cü ildə Gəncə işğal edildikdən sonra saray çevrilir hərbi qospitala və silah anbarına. Vaxtilə dövlət idarə edən bir saray çevrilir hərbi bir obyektə. 1870-də artıq tamamilə məhv edilir. İkinci saray Gəncə xanlarının şəxsi bağında yerləşirdi. Xan bağında. Və bugün şəhərin mərkəzində 16 nömrəli məktəbinin qarşısındakı böyük sahəyə uyğun gəlir. Burada xanın əsas hərəmxanası yerləşirdi. Lakin 1804-cü ilin işğalından sonra bu yeri də yerlə yeksan edirlər. Üçüncü saray isə Gəncənin son xanı Cavad xan. Cavad xan oğlu Hüseyn Qulu ağaya məxsus idi. Şəhərin ikinci hissəsində yerləşirdi, Kukla teatrının arxasında və həmin vaxtdan bizə bir tarixi iz kimi qalan Cavad xan dəftərxanasıdır. Vaxt keçdi, həmin saray da dağıdıldı və yerinə kişi gimnaziyası tikildi. Və günün bugünündə də həmin yerdə Azərbaycan Dövlət Aqrar Universiteti yerləşir. Bu şəhərin 3 sarayı var idi. Üçü də dağıdıldı. Amma bir şey dağıdılmadı. Bu şəhərin dövlətçilik yaddaşı. Bəzən fikirləşsən ki, tarix sadəcə daşdan yox, xatirələrdən də tikilir. Və bu şəhər, Gəncə, o xatirələri yaşadan şəhərdir, qadan alıb. Sağ olun.